İmam Rıza aleyhisselam çox mehriban imamdır. İmam Rıza aleyhisselamın ləqəblərindən biri Rauf'dur. Çox mehriban imamdır. Allah nəsib eləsin, məsumların ki ziyarətinə gedirsən, ziyarətinə gedəndə qəbrinin yanında ziyarətnaməsi var. Hər məsumun özünün ziyarətnaməsi var. Dayanırsan, ziyarətnaməsini oxuyursan. Bütün məsumlarda yazıblar ki, ziyarətnaməsini müstəhəbdir ki, ayaq üstə durasan, oxuyasan. Savabı çoxdur ki, ayaq üstə oxuyasan. Yeganə imamdır İmam Rıza əleyhissalam ki, yazıblar müstəhəbdir ki, ziyarətnaməsini oturub oxuyasan. İmam Rıza qonaqları ilə bir başqa cür rəftar edir. Deyir ki, yol ki gəlmirsən, mənim üçün də belə də xoşdur, elə otur, oturaq halda ziyarətnaməni oxu. Bu imamın mehribancılığıdır şiələrinə.